Şuşa doğma sakinlərini qarşılamağa davam edir. Bugün 21 ailə olmaqla 85 nəfər Şuşa sakini doğma yurduna qovuşub. Ailələrə yeni mənzillərin açarları təqdim olunub. Açarların təqdim olunma mərasimində Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin icraçı direktoru Tural Novruzov, Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin və qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin nümayəndələri iştirak ediblər. Ailələr sevinç hissi ilə mənzillərinin açarlarını təhvil alaraq yeni evlərinə məskunlaşıblar.